Əlilliyin təyin olunmasında yeni meyarlar, yeni baxışlar, sağlamlıq imkanlarının, orqanizmin funksiyalarının pozulması faizlə qiymətləndirilir və o faizlərə görə də o insanın əlillik vəziyyəti müəyyənləşdirilir. 0 faizdən 30 faiz, 1 faizdən daha doğrusu, tamam. 0 faiz əslində tamam. Demək ki, pozulmuyubdu. 1 faizdən 30 faizə qədər orqanizmin funksiyası pozulduğu hallarda əlillik müəyyən olunmur. 30 faizdən 60 faizə qədər pozuntu varsa, indiki üçüncü qrupa bərabər olan əlillik müəyyən olunacaq. 30 deməli 61 faizdən 80 faizə qədər indiki ikinci qrupa bərabər, 81 faizdən 100 faizə qədər orqanizmin funksiyasının hər hansı funksiyanın pozulması varsa, indiki birinci qrupa oxşar əlillik təyin edilir. Amma bu bir belə deyərdim, vizual bir oxşarlıqdır. İlk baxışda bir oxşarlıq. Mahiyyətcə heç birinin bunların bir-birinə oxşarlığı yoxdur. Çünki qiymətləndirmə fərqli qiymətləndirmədir. Tutaq ki, bir insanda belə deyərdim, diz oynağından aşağıdan amputasiya olunubdur, itirilib ayaq. İkinci bir insanda isə həm diz oynağından aşağı bir funksiya pozulubdur, yəni amputasiya var. Eyni zamanda o biri diz oynağında da isə, yaxud da butçanaq oynağında müəyyən problemləri var. Hı. Amma yerində də oynayır. İndi bunun birinə veriləcəkdir, misal üçün 50%, o birisinə veriləcək 60%. Amma bunların aldıqları pensiya, indiki üçüncü qrupun aldığı pensiyadan çox olacaq, hər ikisi halda çox olacaqdır. Şəffaflıq necə təmin olunacaqdır? İndiki meyarlarda təxminən 150 klinik belə deyədim, xəstəlik halında 50 təyin olunur. İndi isə bu xəstəlik, 50 verəcək xəstəliklərin və patologiyanın sayı 800-ə qədər artırılır. Yəni, bunu biz artırmırıq. Bu, Dünya Səhiyyə Təşkilatının tövsiyəsidir və dünyanın qabaqçıl ölkələri bu təcrübədən istifadə edərək əlillik müəyyən olunur və indi əlillik vəziyyətində olan, hər hansı bir xəstəliyi olan, amma o indiki mövcud meyarların imkan vermir ki, onlar 50 dərəcəsi təyin edilsin, o insanların çoxusu yeni meyarlar qüvvəyə minəndən sonra artıq bu və ya digər dərəcədə 50% alıb pensiya və sosial müavinətlə təmin oluna biləcəklər. Burada deməli spektr genişlənir. Eyni zamanda indiki mövcud halında 50 dərəcə sala bilməyən insanlarımızın çoxusuna 50 faizləri müəyyən olunacaqdır.